Ağla Azərbaycan, ağla. Xocalıya sən yaz bağla. Qisas günü yetənə dək ağı deyib sinə dağla. Ağla Azərbaycan, ağla. Qoca cavan baxmadılar. Allahdan da qorxmadılar. Neçə cana susadılar. Qaldı analar yaralı. Can Xocalı, can Xocalı. Əsir düşdü ana, bacı. Bu dünyada böyük acı. Hamımızın bir məhtacı. Sən olmuşsan can Xocalı, can Xocalı, can Xocalı. Üzünə qəm pərdə çəkən tutulmuş günəm Xocalı. Qorxuram ki, qurub edib zülmətə enəm Xocalı. Göynəyi sinəm Xocalı. Qətlə yetsə minlərlə can, dərdə dözmək deyil asan. Qurumaz azad olmasan, gözlərimdə nəm Xocalı. Göynəyi sinəm Xocalı. Sənə yas verənlərə yas dalınca yas gərək. İgitlərim öyməli, oğullarım xas gərək. Dəmirdən giyim gərək, poladdan libas gərək. Ölümə ölüm gərək, qisəsə qisəs gərək. Gərək səndən ötəri, qala yıxım, bürcalım, Xocalım.